hər kəsi salamlayırıq. Bu torpaq durduğumuz yer ermənilərin illərdir ki, zəbt etdiyi, işğal etdiyi torpaqlardır. Bugün bu torpaqlarda artıq Azərbaycan ordusu durub. Bugün şükür Allaha ki, ordumuz öz qüdrəti ilə, dövlətimiz öz qüdrəti ilə irəliləyir. Füzuli rayon ərazisindəyik, döyüş bölgəsindəyik. Yəni bu arxada gördüyünüz tanklar düşmənin tanklarıdır, yəni məhv edilmiş tanklarıdır. Və digər ərazidə olan tanklarda yəni ki, düşmənə vurulan ən böyük zərbələrdir, ən böyük, belə deyək ki, onlar üçün törədilmiş, baş vermiş, belə deyək, böyük bir faciələrdir. Çünki küllü miqdarda vəsait itirilibdir. Yəni bu tanklar üçün, belə deyək ki, erməni hərbi büdcəsinə böyük bir zərər deməkdir. Bugün şükür Allaha ordumuz çox möhkəmdir, çox güclüdür. Bugün dövlətimiz güclənibdir, dövlətimizi xalq dəstəkləyir. Xalqımız Ali Baş Komandanımızın yanındayıq və əskərlərimizin, ordumuzun yanındayıq. Qeyd etmək istəyirəm ki, döyüşlərin başladığı gündən biz də müraciət etdik. Sadəcə olaraq yaş həddinə görə bildirdilər ki, yəni yaş həddinə görə sizə deyilən vaxtda səfərbərlik elan olunan yaş həddinə görə həmin vaxtda ancaq yaxınlaşa bilərsiniz. Amma ona baxmayaraq, biz də öz bir bu torpağın övladı olaraq, bu əskərlərimizin bir qardaşı olaraq, dostlarımızla bərabər çalışdığımız qədər ordumuzun yanında olduq, əskərlərimizə dəstək olmağa çalışdıq. Bugün şükür Allaha ki, ordumuzun heç nəyə ehtiyacı yoxdur. Bugün ordumuzun yeganə ehtiyacı olan mənəvi dayaqdır. Bugün insanlarımız da həqiqətən də cəhbə boyu bütün yollarda insanlar orduya böyük şüarlar səsləyirlər, ordunu yola salırlar, qarşılayırlar. Yəni bununla da ordumuz daha güclənir. Çünki ordu üçün əsas vacib olan, döyüşçü üçün əsas vacib olan motivasiyadır. Şükür Allaha ki, bu motivasiyanı da ordumuzdan insanlar ordumuza bu motivasiyanı ötürür. İnşallah tezliklə durduğumuz torpaq Füzuli torpağıdır. İnşallah tezliklə üzü şuya tərəf gedəcəyik. Biz də öz növbəmizdə bu ordumuzun yanında olmağa, əskərlərimizin yanında olmağa, onlara dəstək olmağa hər zaman davam edəcəyik. Yetər ki, işğal olunmuş bütün torpaqlarımız geri alaq, yetər ki, Qarabağ bizim olsun. Allah xalqımızı, Allah dövlətimizi, Allah ordumuzu qorusun. Zəfər Azərbaycanındır. İnşallah biz bayrağımızı Şuşada, Kəlbəcərdə, Laçında dalğalandıracaq. Tezliklə yəni bu istəklər, arzular həyata keçəcək. Odur ki, hər kəs o ordumuza olduğu dəstəyi yenə də davam etdirsin. Allah xalqımızı, ordumuzu qorusun. Yaşasın ordumuz, yaşasın Azərbaycan, yaşasın dövlətimiz.